bu toplumun yanında olmak görevimizdir. Çünkü uşaqlarımız büyüyür burada. Eyni problemi uşaqlarımıza ötürə bilmərik, onların çiğinlərində qalır. Mən düşünəndə ki, qızım eyni şeyləri yaşayacaq dəhşətə gəlirəm. Bu cəmiyyəti düzəltməliyik və əgər İlham Əliyev, cənab prezident, bu problemləri həll edə bilmirsinizsə, lütfən istifa verin, bizi daha fazla, daha artıq incitməyin. İstifa verin, normal seçkilər keçirdin, qoy bu ölkədə bacarıqlı insanlar seçkiyə qatılsın. Bəlkə bir layiqli namizəd ortaya çıxar. Özünüz ona dayaq olun. Özünüz ona dəstək olun. Seçin bir adam, deyin ki, bəli, mən də stafkamı, yatırımımı bunu eləyirəm. Azərbaycanı yaxşı, mən bacardığımı etdim, bura qədər edə bildim. Bundan artığını edə bilmirəm. Bax, bu adama mən də güvənirəm. Kömək eləyin, təcrübəniz var, neçə ildir dövrət idarə edirsiniz. Pis, yaxşı, ortaya qoyduğunuz yaxşı, pis işləriniz var. Nə edə bilmişsinizsə bu qədərdir. Bundan artıq getmir. Getmir, çox pis görünür. Dünya Bankının siyahisində Azərbaycan haqqında yazıblar. Biz burada öyündüyümüz halda ki, biz 10 islahatçı ölkə siyahisinə daxil olmuşuq. Sən demə, fake xəbərdir. Azərbaycan hakimiyyətinin içindən bunu kimlərsə yalandan tirajlayır. Biz də sevinirik ki, biz islahatçı ölkəyik. Bunu ölkə rəhbəri deyir, bunu mətbuat yayır. Nə qədər bir ölkəni rəzil etmək olar dünyada, bütün təşkilatların yanında. Dözüləsi deyil, bir ölkədə yaşayıb bütün bunları çiynində hiss etmək. Çölə çıxıram, insanların üzündən qayğı yağır, insanlar yorğundur, insanlar artıq dözə bilmirlər. İntiharların sayı gündən günə artır, xəbərlər dayanmaqla deyil ki, hamısından xəbərimiz var. Gənclər hamısı ümitsiz, hamısı üzgün. Niyə belə olmalıdır? Azərbaycan yerini altı da üstü də sərbətdir. Azərbaycan insanının beyni, heç bir xalqın beynindən geri qalmır. Çox istedadlı, savadlı, ağıllı millətik biz. Çox böyük, zəngin torpaqda yaşayırıq, hər şeyimiz var. Niyə istehsalatı yoxdur bu ölkənin? Niyə sayısız zavodu, fabriki yoxdur, sexləri yoxdur bu ölkənin? Nə zaman olacaq, nə zaman? İslahatı nə ilə edirsiniz? Əli Həsanovun mülklərinin siyahısını yayınlamaqla bilirik də biz. Biz bilirik də Əli Həsanov hər şeyi talayıb da. Biz bilirik də mənim kimi adamlar, əgər 20 il mediada can çürüdən adamlar, əgər o media siyasətindən bir dənə yararlanmayıbsa, biz bilirik də Əli Həsanov onları kimlərə verib. Öz qohum əqrəbasının tikdirdiyi evləri satıb. Nə qədər pul ayrılıb. Kasbi qəzetində ayda 40 min pul ayrılırdı. Ayda 40 min. Mən bildiyim budur. Və bütün dövlət strukturları, bütün dövlət orqanları, bütün dövlət təşkilatları, ölkədə bütün şirkətlər məcburi abunə edilmişdi o qəzetə. Təsəvvür edirsiniz, bu nə boyda gəlir deməkdir. Aeroportdan belə. Hamısı o qəzetə gəlirdi. Amma ölkədə elə qəzetlər var, uşaqlar var, jurnalistlər, yetim yazıqlar, Obyektiv, qərəzsiz jurnalistlər bir dənə qəzet çap elətdirməyə 5 manat pul tapmırdılar. Biz bu ədalətsizliyi yaşamışıq da o siyahını bizim gözümüzə niyə soxursunuz ki? Biz bilirik bunu. Biz deyirdik də bunu. Azərbaycan televiziyaları nə gündədir, Azərbaycan mətbuatı nə hala salınıb, biz bunları nə qədər demişik, nə qədər yazmışıq. Yeni mi bir şey açırsınız? Əli Həsanov gedəndən sonra Azərbaycan mətbuatı dirçəlibmi? Dəyişiklik varmı ortada? Qadağa qoyulmurmu yenə? Belarusiya xəbərlərini vermir sizin mətbuat qorxusundan. Kim əngəl olur olara? Belarusiyada xəbəri görüb Azərbaycan xalqı burada devrim eləyəcək. Belarus xalqı orada eləyə bilir ki, bu həyatsız Lukaşenko gedir ki, Azərbaycan xalqı da durub devrim eləsin. Bir xalq devrim etmək istəyəndə heç kimə baxmır. Misir xalqını heç kim qızışdırmamışdı. Dözə bilmədi, durdu ayağa. Bu xalq durmaq istəsə, inqilab etmək istəsə, bunu mən sizə deyirəm. Siz heç nə eləyə bilməyəcəksiniz, durub eləyəcək. Hələ istəmir, hələ gözləyir, hələ inanır, həmə ümid eləyir. Bu ümidi boşa sərf etməyin. Bu ümidi Azərbaycan korrupsiyanı dayandırın. Saqaşviliyə deyirlər ki, necə dəyişdin korrupsiyanı ölkədə? Deyir, özüm almadım. Özün almayacaqsan, cənab prezident. Sizdən başlayacaq hər şey. Qoy, örnək olun hər birinə. Deyin, mən almıram, siz də almayın. Alanı həbs edin. Onda düzələr bu ölkə.
Hamısı rüşvət xordu, hamısı. Hamısının milyardları var, kimi tərpədirsən altından qızıllar çıxır, milyardlar çıxır. Evlərinin içi ağzına qədər pulla doludur. Bu ölkənin, bu xalqın, bu yazıq alimlərin, ziyalıların, mühəndislərin, fəhlələrin puludur. Nə qədər olacaq, hara qədər susacaq, nə edəcəyik, yəni hara gedirik? Avtopilotda gedirik, hara gedirik, hara deyəcəyik, çox pis çırpılacaq. Olmaz belə. Hər dəfə mən illərdir təmkinimi yığıram, ümid eləyirəm ki, bir islahat olar, bir şey olar. Demirəm ki, yoxdur. Müəyyən şeylər, dəyişikliklər var, amma onlar təməl deyil. Bizim ömrümüz yoxdur. Bir 30 ildə gözləyək ki, bir 30 icra başçısı da dəyişəcək. 10 ildən bir-biri çıxacaq. Bizim ömrümüz ona çatmaz. Onların hamısı ləğv olunmalıdır. Normal insanlar seçki keçirdin, biz özümüzə icra hakimi seçərik. Öz ərazimizdən seçərik, işlədərik onu. Durarıq başının üstündə, deyərik, səni biz seçmişik, işlə. Zəng, qaynaq hətti zəng gelib, tapa bilmirik adamlar, deyə bilmirik dərdimizi. Adi məişət, məhlə problemlərini həll edə bilmirik. Bütün rayonlar belədir. Kim gedir, hansı rayonda bir problemi çəkir, həmin rayonun icra başçısı adamı polislə hədəliyir. Bu ölkənin polisi yazıq deyilmi? Nə qədər polisi xalqın üstünə göndərmək olar? Utanır polislərimiz, utanır onları da, bu xalqın anaları doğub. Utanırlar, nə qədər insan öz xalqının üstünə gedər, öz ziyalısının üstünə gedər, öz həm vətəninin üstünə gedər. Abır qalmayıb, insanlar utanırlar artıq. Bitirin, yəni, bitirin. Bizdən nə lazımdırsa dəstək verməyə hazırıq. Hazırıq, burdan 10 dəfə bəyan eləmişəm. İllah da mən kiminsə xalası qız olmalıyam. İllah da o qədər adam var, siyahı verərəm sizə, gətirin nazir qoyun. İşləyər. Mən lazım deyiləm, tanıdığım adamlar var, istedadlı, bacarıqlı, əziyyət çəkən adamlar var. İşləyərlər. Kadr yoxdur deməyim, var bu ölkədə kadr. Ən qədər kadr var bu ölkənin. Doğur, döyür bu xalq. Qısır deyil.